saxta sənədlər olub. Faktik olaraq həmin adamlar mövcud olsa da onların Rusiya xüsusi xidmət orqanlarına heç bir bağlı olmayıb. Putinə yalandan Ukraynada 5-ci kolon qururuq deyib, külli miqdarda pulunu yeyiblər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı politoloq Xəqani Cəfərli deyib. Politoloq minlərlə şəxsin şəbəkəyə cəlb olunduğu bildirilsə də, bu insanların Rusiya xüsusi xidmət orqanları ilə heç bir əlaqəsinin olmadığını bildirib. Məlumata görə, təkcə 2016-2021-ci illərdə bu məqsədlə ayrılan 5 milyard dollar mənimsənilib deyə Xəqani Cəfərli əlavə edib. Rusiya hakimiyyətinin problemi siyasi xadimlərin, hərbçilərin, təhlükəsizlik əməkdaşlarının xarici dövlətlərin xüsusi xidmət orqanları tərəfindən ələ alınması deyil. Rusiyanın ən böyük problemi bütün dövlət strukturunun korrupsiyalaşmasıdır. Məsəl üçün, belə fikirlər var ki, çox böyük bir korrupsiya əməliyyatı olub, çox yalan məlumatlar hazırlayıblar ki, Ukraynada ad familiyalar, ünvanlar göstərməklə qeyd ediblər ki, məsəl üçün, minlərlə şəxsi bir şəbəkəyə qoşmuşuq. Bu insanların bizim tərəfimizdə qalması üçün pul xərcləmək lazımdır. Milyardlarla pul xərclənib. Qeyd olunur ki, bu faktik olaraq saxta sənədlər olub. Faktik olaraq həmin adamlar mövcud olsa da onların Rusiya xüsusi xidmət orqanlarına heç bir bağlı olmayıb. Faktik olaraq onların heç bir işi aparılmayıb. Amma ortada çox böyük miqdarda pul yeyilibdir. Qeyd edin, ki, bunun başında Surkov dayanıb və həmin generallarla birlikdə bu işi qurub ki, biz onsuzda müharibə olmayacaq. Putinə belə yalan məlumatlar verməklə hər il külli miqdarda pul əldə edə bilərik. Məlumatlara görə təkcə 2016-2021-ci illərdə 5 milyard dollardan artıq bu məqsədlə vəsait xərclənib, daha doğrusu vəsait ayrılıb və o da indi məlum olur ki, hamısı korrupsiya yolu ilə ayrı-ayrı şəxslər tərəfindən mənimsənilir. Mənim qənaətimcə bu generalların həbsidə, Surkovun həbsidə məhz həmin məsələdən irəli gəlir. Düzdür, Rusiya avtoritar rejimli və dəqiq informasiyalar yoxdur. Ancaq Rusiya ictimai siyasi xadimlərinin, ictimai rəyli liderlərinin və mediasının məlumatına görə Surkovun həbsi məhz həmin kontekstdə baş verib ki, generallar həmin saxta şəbəkəni ifşa ediblər, yəni istintaqda ifadə veriblər ki, bunlar hamısı saxta olub, Ukraynada heç bir 5-ci kolon yaratmamışıq, sadəcə olaraq heylə bir görüntü yaradaraq illər ərzində külli miqdarda pulu mənimsəmişik və ondan sonra o həbslər baş verib.